Bakıda ilk dəfə Dünya Robot Olimpiyadası üzrə Azərbaycan seçim yarışı keçirilir. Bakı Olimpiya İdman Kompleksində keçirilən yarışda 8-19 yaş arası gənclərdən ibarət 25 komanda iştirak edir. Komandalara verilən əsas tapşırıq ətraf mühitin qorunması ilə bağlı robot texnikasının hazırlanmasıdır. Ümumiyyətlə, gənclərin bu yaradıcılıq potensialının elmə həvəsləndirilməsi istiqamətində bu layihələr, bilirsiniz ki, ölkəmizdə həyata keçirilən dövlət gənclər siyasətinin əsas istiqamətlərindən biridir və bizim də burada partnyorlarımız var, həm İctimai Gənclər Təşkilatları olaraq, gənclərin təlim, təhsil, peşə və inkişaf mərkəzi, eyni zamanda AREA təşkilatı ki, bilavasitə bu sahədə ixtisaslaşıb və biz bura beynəlxalq mütəxəssislə cəlb etmişik Yaponiyadan ki, münsiflər heyətinin tərkibində də bizim gənclərə dəstək olsunlar, ən güclülərin seçiminə kömək etsinlər. Komandalar 3 kateqoriya üzrə, robot futbolu, açıq kateqoriya və əsas kateqoriya olmaqla 3 istiqamətdə mübarizə aparırlar. Projemizin ideyasını bu yay Amerikada baş verən Irma və Katrina qasırğalarından götürmüşük. Hansı ki, o zaman seldən dağılan dəyən ziyan çox olmuşdu. Buna görə də biz düşündük ki, sələ davamlı evlər hazırlayaq. Təqdim elədiyimiz robot, əsas işləmə, yəni mühəndisi adına tox məkan robot. Əsas məqsədi tarlalarda, sahələrdə toxum əkməkdir. Enerji mənbəyi olaraq da biz bu proyektdə günəş enerjisindən istifadə edirik. Yəni günəş panelləri quraşdırmışıq və o günəş enerjisini depoluyuruq və hər hansı motora və beyinlərə oradan enerji paylanılır. Seçim turunda qalib gəlmək üçün əsas meyarlar ondan ibarətdir ki, fərqli kateqoriyalar var. Bu kateqoriyalardan birisi, məsələn deyək ki, open, açıq kateqoriyadır. Gənclər burada müəyyən prototip, yaradıcı bir ideya qoymalıdırlar, mühəndislik həlli tapmalıdırlar, verilmiş tapşırığı görə müəyyən bir prototip düzəldib, onu hakimlərə ən yaxşı bir şəkildə izah eləməlidir. Başqa bir kateqoriya var ki, proqramlaşdırma kateqoriyası. Proqramlaşdırma kateqoriyasında da ondan ibarətdir ki, şagirdlər öz İKT biliklərini və robot düzəltmə biliklərini cəmləyərəkdən avtomatlaşdırmış bir şəkildə robotları müstəvi üzərində test eləməlidirlər. Seçim yarışında qalib gələn komanda noyabrın 10-undan 12-sinə dək Kosta-Rikada keçiriləcək Dünya Robotexnika Olimpiadasının finalında Azərbaycanı təmsil edəcək. Səid Babazadə, Edvin Hacəliyev, CBC.